Cəfər Cabbarlının yaradıcılığı dramaturji ədəbiyyatımızın daha da inkişaf etdirilməsinə çox böyük təsir göstərmişdir. Cabbarlı həm Azərbaycan Sovet dramaturgiyasının, həm də Azərbaycan Sovet teatrının beşiyi başında durmuşdur. Bizim həyatımız Cəfər Cabbarlı üçün zəngin mövzu mənbəyi idi. Heydər Əliyev. Bu il biz onun 80 illiyini bayram edirik. Uzun ömürlər diyarı olan Azərbaycanda 80 il orta insan ömrü sayılır. O isə cəmi 35 il ömür sürdü. Lakin bu qısa vaxtda əsərləri bədii ədəbiyyatımızın uzun ömürlü inciləri xəzinəsinə daxil oldu. Adı Böyük Nizaminin, Füzulinin, Vaqifin, Mirzə Fətəli Axundovun, Natavanın, Sabirin, Cəlil Məmmədquluzadənin ölməz adları ilə bir sırada yazıldı. Heykəli onların məğrur abidələri qalereyasında şərəfli yer tutdu. Cəfər Cabbarlı neçə-neçə nəsillərin dilində əzbər olan mahnıya dönmüş ölkəm şeirində tərənnüm etdiyi uca dağ silsilələrindən birinin qoynunda yerləşən Xızı kəndində dünyaya gəldi. Kömürçü ailəsində, çörəkçi ailəsində, elə bir yerdə yurtda, elə bir eldə obada ki, torpağa və taxıla, bulağa və ocağa bağlılıq, müqəddəs bir ənənə kimi yaşamış və yaşayır. Cəfərin körpə ilhamının mayası bax, bu doğma Azərbaycan torpağının saf abı havası ilə yoğrulmuşdur. O bu kasıb daxmada ayaq açdı. Bu ibtidai əmək alətlərinin həzin, ahəngdar musiqisi içində böyüdü və tezliklə ata evinin rəflərində ana taxçasının sadə əşyaları yanında onun əsərləri görünməyə başladı.
Qaranlıq kəndli köması qiymətli söz inciləri ilə işıqlandı. Adi bir ev nadir muzeyə döndü. Cəfər Cabbarlı gözlərini həyata Bakıda açdı. Neft Bakısında, milyonçu sahibkarlar və inqilabçı proletarlar Bakısında, Rusiya İmperiyasının qara qızıl səltənətində, daha doğrusu, kəskin təzadlarla qaynayan bu qədim şəhər, özü onun gözlərini həyata açdı. Onun ilk şeirləri də Azərbaycanın iqtisadiyyat və mədəniyyət mərkəzi olan bu şəhərdə ışıq üzü gördü. 1915-ci ildə Bakı Politexnik Məktəbinin tələbəsi Cəfərin Novbahar şeiri Məktəb jurnalında dərc olundu. Və o vaxtdan başlayaraq, inqilabdan əvvəlki Bakı mətbuatının demokratik orqanlarında, xüsusən Molla Nəsrəddin və Babayi Əmir satirik jurnallarında möhkəm yer tutdu bu imza, Cəfər Cabbarlı. Lakin gənc ədibin əsl yaradıcılıq meydanı teatr səhnəsi idi. 1915-ci ildə 16 yaşlı Cabbarlı özünün ilk piyesini, Vəfalı Səriyyə adlı dramını yazdı. Daha sonra Aydını yarattı. Susanları törgə qoymuşum, mənim pezgər! 8001! Bak! 9000! 9000! Kim artırır? Siz doğrudan da burada bir şey açtınız ki. Sen sus! Çünkü senin pulun yok. 9001! 9002! 9000! Para gelmiş. Aydın! Peki. Gəl yavrum, gəl! Budur son qərargah. Gəl gülüm, gəl. Məsum bir qadın namusu, 50 min manat, tab olsun! Aydın! Ara! Ara sen benim canımı boğazıma yığdın ara! Ara sen bu kalgı şizot saymışsın ara! Bırakın ara, bırakın! Elinizi belinize atmaqdansa cibinize atın. Çünkü sizin kişiliğiniz de oradadır, namusunuzdur. Bora! Bora! Hiç! Hiçbir vaxt içtiğimi gördün mü? Hiçbir vaxt böyle yerlere geldiğini de görmedim. Hiç bak görürsen ki bütün faciələr içirlər. Aydın! Gerek sen de içesin. Sen bilmirsen ben kimim, bəs beləmi? Bəli, bilirsen mi bura kimler gelir? Rəzillər! Əxlaqsızlar! Get! Aydın kimi Oktay Eloğlunda da altın və pul ağalığına əsaslanan burjuva cəmiyyətini, onun çürük əxlaqını, yırtıcı təbiyyətini, saxta məhəbbətini ehtirasla ifşa edən humanist bir sənətkarın üsyankar səsi ucaldı. Budur səbəb, bu. 30 illik dərsində həndəsindən başqa bir şey öyrənməyən, dilsiz, ağızsız qoyunlar kimi həyata yuvarlanmış, cansız, duyğusuz bir yığrəsgi parçalarına tapındıran, yüksək bir eşki alçaq bir oyuncağa çevirən, 3 ildə 2 söz deməkdən utanan, məsum bir yavrunu, qramafonlar kimi söylədən, budur, bu. Düşünən beyinlər, çırpınan ürəklər bunlara satılır. Fəqət nə üçün? Bəli, mənim pulum yox, altınım yox. Fəqət bunlara qarşı mənəvi bir varlığım, döyünən ürəyim, yorulmaz qollarım, sarsılmaz qüvvətim var idi. Mən bir aslan kimi çarpışarkən bir yırtıcı çıxdı da onların hamısını tapdadı, qırdı, tökdü. İndi mən bu sarsılmış qüvvət, bu sönük ruh, bu ölgün ürək ilə nə edə biləcəyəm, nə? Fəqət, yeriyəcəyəm,
Həm də qarşımda bir çıxış yolu var ki, o da intiqam. Çəkmək çox zaman ki, taliyi ilə oynadınız bu zavallı xalq. Özü əməlpərvər gənclər, səmimi idealçılar, böyük qəhrəmanlar, mübarizlər yetirəcək. Mühit sizi irəliyəcək və gərəksiz əski parçaları kimi işıqda qaranlıqlar, aydınlıqda kölgələr deyə diriykən tarixin arxivlərini atacaqlar. Cəbbarlının romantik qəhrəmanlarını alqışlayan gənc dramaturq, özünün coşqun ilhamını yeniliyin köhnəlik üzərində tarixi qələbəsinə həsr etdi. Cəfərin inqilabı pafos və beynəlmiləlçilik ruhu ilə coşan 1905-ci ildə piyesi bu cəhətdən səciyyəvidir. Demək, siz Rusiyanın taxt sazinə düşmansınız. Mən düşmənəm. Mən düşmənəm sizin qan içində üzən taxtı tacinizə. Mən düşmənəm sizin insan əti yiyən iki başlı qartalınızə. Mən düşmənəm sizin iki yüzü qanlı məhkəmələrinizə. Müttəhim! Bugün bir məni asmaqla siz ölümünüzü tarixin amansız səhifəsindən poza bilməzsiniz. Hey, hey! Bəlim uçurma! Qabana sokulma! Mən sizə bak, elə vuraram notar kimi! Ah, versen, ha! Uzun danışma, qurrumsak! O əlinin qədəb oğlu Əbülfəz Zəbbas haqqı! Torpağını torba ilə daşıyaram! Mənə Qarabağlı gədəsi deyənlər! Kişi sən başını çıxart, qaraldım gözümün altını! Bura bak, he! Senin mağaz səsini tanış gəlir axı! Qarabağda kimlərdənsən? Sən kimi tanıyırsan? Mən Yevlaqdan oysa bütün Qarabağlıları tanıyıram! Ha? Agonşu! Elə isə bir balaca başını səngərdən çıxardı şey görüm. Yox aşına, o boyda zarafat yox. Sən öləsən vurmaram. O əlinin qəzəb oğlu Əbülfəz Zəbbas haqqı vurmaram. Nə təhər edəmsən, hə bu? Yox aşına, dil töymə, keç altıya gedən döyün. Hayır mi? Nə var, adalı Müslüman? Hansı kətdən sən? Mən Tuğdanam. Mən də Tuğdanam ki. Allah verdi qəhrəman oğlu tanıyırsan. Necə? Allah verdi qəhrəman oğlu mən özüməm ki. Allah verdi, imam verdi. 1905-ci ildə piyesində təsvir olunan Tux kəndini Cabbarlı real həyatdan almışdır. Həmin hadisələrin cərəyan etdiyi dövrdən 70 ildən artıq bir vaxt keçir. Qoca Allah verdi ilə imam verdinin evladları bugün bir binada yaşayır, bir məktəbdə oxuyur, bir bulaqdan su içib, bir süfrədə çörək yeyirlər. Sosialist vətənimizdə bütün qardaş xalqların möhkəm dostluğunda beynəlmiləlçi dramaturgun nəcib arzularının gözəl bəhrələr verdiyini görmək nə qədər fərəhlidir. Cəfər Cabbarlı yalnız Azərbaycan ədəbiyyatının, Azərbaycan teatrının və incəsənətinin tarixində deyil, xalqımızın bütün həyatında, ictimai aləmində, şuurunda dərin iz buraxmış bir sənətkar. Cəfər Cabbarlının öz zamanəsində, yəni yaşadığı dövrdə yazdığı əsərlərin xalq tərəfindən necə böyük hərarətlə, məhəbbətlə qarşılandığını, cəmiyyətdə necə dərin, ehtiraslı, hərarətli fikirlər oyatdığını təsvir etmək çox çətindir. Cəfərin əsərləri həm fikrin canlılığı, dərinliyi, aktuallığı ilə, həm də yüksək bədii keyfiyyətləri ilə bizim nəzərimizdə, xiyalımızda füsünkar bir aləm açır. Buna görə də o əsərləri o zaman görmüş, səfərin yaşadığı dövrdə, teatrda görmüş adamlar heç vaxt onların təsirindən qurtara bilmir və o böyük bədii zövq və təsir altında yaşayırlar. Onun dramaturji istedadı Sovet dövründə yüksək zirviyə qalxdı. Yoxsul kəndli daxmasında doğulmuş əməkçi bir şəxs, möhtəşəm sənət sarayının memarlarından biri oldu. 1928-ci ildə yazdığı Od Gəlini piyesi teatrımızın tarixində yeni səhifə açdı. Səni də mi həbs etdilər Akşin? Yox Elxan, yox. Mən səni qurtarmağa gəlmişəm. Üç gündür ki, at belində gəzib səni axtarıram. Nəhayət səni tapdım. Mən bu qara tutadan səni qurtararam Elxan. Qutar mən Akşin, qutar. Mənim ölümümə fərman verilmişdir. Bu zavallılar döləsidir. Hamısını qutar. Biz ölmək istəmirik. Dünya iki cəbhəyə ayrılmışdır. Bir tərəfdə silahlı güclər, digər tərəfdə boş məzlumlar. Biz buradan çıxınca iki qardaş əl-ələ verib məzlum bəşəriyyətin səadəti yolunda çarpışacağıq. Deyil, Maxşin. Mən bir də səni tək və kimsəsiz buraxmaram, Elxan. Heç bir zaman səndən ayrılmaram. Heç bir zaman. Heç bir zaman. Heç bir zaman. Sütün qollarımı bağlayanlar.
Sen İslam mı yoldun? Olabilmez. Eledir kardeşim. Ben bir olan Allah'ın doğru yoluna girip Muhammed'in yolunu, böyük İslam dinini kabul etmişim. Heyhat. Hamısı məhv olub getdi. Ümidlər, əməllər, hamısı alt üst olub getdi. Kaş mən səni görmədən öz ümidlərimlə öləydim. Elxan! Uzaq! Ümidlər, xəyallar, qəhrolası tali! Qəhrolası tali! Geçin zavallı bəşəriyyəti bir-birindən ayırıb bir-birinə şeynədirsiz. Din adına tökdüyünüz bu qədər qanlar, bu qədər qırğınlar yetişməzmi? Qandan doymadınız mı? Doymadınız mı? Bax Elxan, onlar böyük bir dinin naşirləridir. Gör bu səslə nə qədər dərin, böyük bir məna çırpınır. Allah böyükdür, birdir. Bir olan Allah'tan başqa Allah yoxdur. Budur böyük və qaçılmaz həqiqət. Dinləyirsən mi? Yadlar mərhəmətinə sığınmaq, o gəlinə yarışmaq. Bütün xalqın nicatı üçün mənim qurbanlığım gərəkdirsə, mən çəkinməyəcəyəm. Mən bu sönməz odlardan ayrıla bilmərəm. Mən od qızıyam. Od bağrımda doğuldum. Od bağrımda bəsləndim, böyüdüm. Mən oddan qorxmuram. Mən bu sönməz odları, bu əbədi işıqları özümdən artıq sevirəm. Mən hazıram. Azərbaycan qadını, onun azadlığı mövzusu Cabbarlı yaradıcılığında xüsusi yer tutur. Od bağrına atılan solmaz da, başı çadralı, əli quranlı gülzar da, çadrasına atan sevil də, əli kitablı almaz da, Gülsabah da, onun əsərlərindən öz taleylərini necə həll etməyin yollarını öyrənmişlər. Ey Quran, əgər haqsansa, günahkaramsa, məni külə döndər. Ya haqqı aşkar eylə, ya da mənim həyatım, namusum kimi. Sən də ayaqlar altına düşün. Əbədilik, məhv. Biz istəyirik ki, kəndimizdə yoxsul olmasın. Hamı varlansın. Bugünkü yürüşdə sağlam bir əsgər kimi yeriyə bilsin. Yoldaş Lenin deyir ki, əsrlərdən bəri donub qalmış kənd ancaq kollektivləşmə yolu ilə yoxsulluqdan və dilənçilikdən qurtara bilər. Qadınlarımızın hüquqsuzluğunu da bu yol ilə aradan qaldıra bilərik. Yürüşə gedən kütlənin dabanları, pəncələri dəmir kimi sinirsiz, duyğusuz olmalıdır. Qəhrəmanlıq üçün kainat kimi geniş ürək, sarsılmaz kəllə və pəncə lazımdır. Azərbaycan Bədaiyyə Teatrı. Kocaman artistlərimiz buranı Cabbarlı Teatrı adlandırırlar. Bu teatr Cəfərin ikinci evi. Bu truppa onun ikinci ailəsiydi. Onun piyeslərinin ilk tamaşaları bu teatrda göstərilmiş, onun qəhrəmanları bu səhnədə ilk addımlarını atmış, bu səhnədə dil açmışlar. Həmin qəhrəmanların ən uğurlu taleylilərindən biri Sevildir. Yarım əsrdən bəri teatrımızın səhnəsindən düşməyən Sevil. Bu tarixi bir həqiqətdir ki, Azərbaycan qadını öz çadrasını kütləvi surətdə bu teatrda Sevil tamaşasına baxarkən atmışdır. Azərbaycan qadınlarından çoxunun yeni həyata, fabrika, sosializmə uğurlu yolu Sevil tamaşasından sonra başlanmışdır. İldən ilə yeni-yeni əsərlərə, mahnılara, rəsimlərə, heykəllərə dönən məşhur Sevil, xoşbaxt Sevil. Sevil, mən çalışaram görüm bəlkə sənə bu evdə bir iş düzəldə bilmək. Oğlum, nədir iş yaşda? Suzanetim, bu nədir, nə olmuşdu? Bu arvad kimdir?
Balar, mən səndən soruşuram. Bunu bura kim gətirdi? Xanım, onu acıqlamayın. Onun günahı yoxdur. Oğlumu görmək üçün gəlmişdim. Bu saat gedirəm, xanım. Balar, mən səndən soruşuram. Bunu bura kim gətirdi? Şəhərdə zarazı azmış biri də. Dilbər, o öz oğlunu görməyə gəlib. Bayırda donub qalmışdı. Bəlkə bir ağlayasın? Yaman olmaz! Hər yoldan ötəri mənim otağıma getirmək! Dilbər, o başqa evdə qulluqçuluq edir. Öz oğlunu görməyə gəlib. Bir bax gör, yazıq necə baxır. Deyirəm, əgər sən razılıq versən, onsuz da bizə bir qulluqçu lazımdır. Sikah uğrat! Siyu niyə oldu? Balaş, mən sənin iki gözünü bir deşikdən çıxarıram. Məni oynatmaq düşündüyün qədər qəsat deyil. Tez onu buradan rədd elə. Xanım, acıqlanmayın. Özüm gedirəm, başım gicəlir. Balaş, ona görə biraz. Mən səndən soruşuram. Bunu bura kim gətirdi? Gülüş gətirib. Gülüş evində ağalıq eləyə bilər. Acıqlanmayın xanım, bu saat gedirəm. Balaş, sənə deyirəm, qolundan tut, at bayram. Sevil. Balaş, kəl sən! Sənə deyirəm, qolundan tut, at bayram! Sevil, sən ged... Balaş! Çəkil! Toxunma mənə! Füsüb gedirəm. Mən sənin xoş gününü pozmamaq üçün onsuz da gedəcəkdim. Məni bağışla gülüş. Bu neçə vaxtı sən nə qədər dedin? Mən şübhə edirdim, inanmırdım. Yazıq mən bütün ömrümdə onu dağlar qədər emməz bilirdim. Buradan gedəndən sonra hər bir hərəkəti sənin xoşuna yaxud acığına gələcəyini ilə ölçürdüm. Ruhum, daim evdə səninlə yaşayırdım. Seyhat, geçmiş ola. Sevil. Uzaq, uzaq. Mən bugün uzaqdan da olsa uşaqlı görmək üçün gəlmişdim. Yazıq mən, 7 illik ömrümü, bax bunun heçliyinə qapanaraq, bu qara tuzdaq içərisində sürünmüşəm. Artıq! Al, belə sənə gərəkdir, sənə! Sevil tamaşasını oynamağımıza görə bütün Əzbəyov adına teatrımız bu xəbəri böyük maraqla qarşıladı. Şəxsən mən Sevillə 4-cü dəfədir ki, görüşəcəkdim. Əvvəllər Sevil tamaşasında Balaş rolunda çıxış etmişəm. Sonralar isə yəni indi axıra yaxın Balaşın atası baba kişi rolunda çıxış edəcəyəm. Oğlum, Balaş, billah. Elə. Balaş mənim evimdə davam gətirməz, mən işə alamıyam. Bu özgə paltarıdır. Ay kişi, eybi yoxdur, eybi yoxdur, darıxma. Bax, bir saatlığa gey, sonra çıxart at da. Balaş, oğlum, bak, öldür məni, bir söz demərəm. Bax, bu ölü paltarıdır. Mən bilmirəm, haranın külünü tökün başıma. Əgər siz məni bu evdə adam hesab eləyirsinizsə, necə deyirəm, elə də olmalıdır. Acıqlanma, sən onu acıqlanma. Axı, necə deyirsən, elə olsun. Axı, ben de tələdim. Acıqlanmıram, amma yaxşı deyil, axı, hayata. Afrı, görürsün də, rəhmətli məndən ağrıdıydı, axı. Axı, elbi yoxdur, elbi yoxdur. Özünlə danışanda biraz belə nəzakətlə danışarsan. Bax, məsələn, belə deyərsən. Sizin gəlişinizdən pək məmnunum. Məmnunum. Axı, məmnunum. Bir madmazel də görüm. Mandazel. Oh! Səmimi bir dost. Xeyrxa, nəcib, gözəl bir insan və talantlı bir dramaturq kimi heç vaxt unutmayacaqam. Uzun illər Azərbaycan Dövlət Dram Teatrının ədəbi hissə müdiri işləyən professional dramaturq, o vaxt yenicə inkişaf edən kino sənəti ilə çox maraqlanırdı. 20-ci illərdə Bakı Kino Fabrikində çəkilmiş Hacıqara bədii filmi ilə Azərbaycanın ilk milli kino ssenaristi kimi tanınan Cabbarlı, Azərbaycan qadınlarını qara çadradan xilas edib siyasi, iqtisadi və ictimai həyata çıxarmaq üçün
kinematografın büyük imkanlarından istifade etmek fikrindeydi. O, bu arzusunu Sevil filmiyle hayata geçirdi. Senaryo müellifinin yakından iştirakiyle çekilmiş bu filmde bir tərəfdən Sevil'in acınacaqlı taleyi ürək ağrısı ilə təsvir olunursa, digər tərəfdən onun nankör əri Balaş'ın meşşan təbiyyəti ifşa olunur. Bir tərəfdə Sevil'i ayaqları altında tapdamaq istəyən Edilya, o biri tərəfdə isə Sevil'i ayaq üstə qaldıran, onu qoç döyüşünə aslan kimi çıxaran Gülüş, bir tərəfdə əyninə zorla ölü paltarı geyindirilən qoca kişi, o biri tərəfdə isə çadrasını ərinin üzünə çırpan, azadlığa çıxan gənc bir qadın, kəskin mübarizə və qəti qələbə. Cabarlının qəhrəmanları məhz belə ağır döyüşlərdə çətin sınaqlardan keçərək xoşbəxtliyə çatırlar. Cabarlı öz qəhrəmanının ekranda surətini canlandıracaq aktrisanı tapmaq üçün Bakının küçələrinə düşüb qapı-qapı gəzərək evlərdə, idarələrdə, ali məktəblərdə azərbaycanlı qız axtarırdı. O, özünə məxsus bir inatkarlıqla istəyinə çatdı. Mən ilk dəfə olaraq Cəfər Cabarlı ilə təqribən 50 il bundan əvvəl tanış olmuşam. Bu, çox təsadüfi bir haldı, çünki o Sevil rolunda çəkilmək üçün bir qız axtarırdı. Mən doğrusu onu görərkən heç bunun Cəfər Cabarlı olduğunu da heç bilmədim. Sonralar dedilər ki, bu Cəfər Cabarlıdır. O, iri, eynəkli, cavan, çox sakit bir şəxs idi. Sevil rolunda oynarkən o bütün aktyorlarla və mənə hər dəqiqə göstəriş verirdi və onun çox diqqətli göstərişlərindən biz istifadə edirdik. Mən ikinci dəfə Cəfər Cabarlının Almaz filmində çəkilmişəm. Bu filmdə Almaz rolunda oynamağı mənə Cəfər özü təklif etmişdi. Ancaq çox təəssüf ki, film çəkilən zaman Cəfər bizimlə deyildi. Ona baxmayaraq, istər aktyorlar, istərsə rejissor, bütün zaman film çəkilən müddətində Cəfərin filmə necə yanaşdığını xatırlayır və onun istəklərini izləyirdi. Biz o vaxtı söz verdik ki, kinon filmi Cəfər Cabarlının ölümünün il dönümü münasibəti ilə ekranlara bıraxılsın. Buna da aktyorlar və rejissor müvəffəq oldu və kino ekranlarda çox böyük müvəffəqiyyətlə keçdi. Sosializm realizmi üslubunda yazılmış Almaz əsəri, o zaman Azərbaycan kəndində gedən iqtisadi və mədəni inqilabın canlı səhifələrini əks etdirir. Dramaturgun öz iştirakı ilə ekranlaşdırılmış Almaz, təkcə Azərbaycanda deyil, bütün Sovet İttifaqında kənd təsərrüfatının kollektivləşməsi kimi mühüm tarixi mövzuya həsr edilmiş ən qüvvətli əsərlərdən biridir. Coşqun vətəndaşlıq hissi ilə yazılmış bu piyesdə dramaturg, rəngarəng boyalarla dövrün real mənzərəsini vermiş, kənddə gedən kəskin sinifi mübarizəni göstərmiş, bir-birinə qarşı barışmaz döyüş aparan köhnəlik və yenilik qüvvələrinin canlı surətlərini çəkmişdir. Eyni zamanda öz sevimli mövzusuna sadiq qalaraq, Yeni Azərbaycan qadınının mübariz surətini yaratmış, solmazları, frəngizləri, sevilləri daimi təkamildə göstərərək, almaz simasında onları yeni zirvəyə qaldırmışdır. Əgər Sevil köhnə cəmiyyətin nümayəndələrinə qarşı çarpışırdısa, almaz köhnə dünyadan miras qalmış, lakin cildini dəyişmiş, yenilik düşmənləri ilə döyüşür və onlara qalib gəlir. Yaşar və dönüş piyeslərində də real həyat gerçəkliyi, kəskin konflikt, mürəkkəb xarakterlərlə bərabər
aydın ve güclü müellif mövqeyi qabarıq surətdə özünü göstərir. Təxminən 20 illik qısa yaradıcılıq dövründə Cabbarlı Azərbaycan ədəbiyyatı və incəsənətinə zəngin xəzinə vermişdir. 13 orijinal piyes, nə qədər şeir və hekayə, felyeton və məqalə, kino ssenariləri, hələ qərb və rus dramaturgiyasından edilmiş əvəzsiz tərcümələr. Ancaq o, özünü ömrünün axırına dək ədəbiyyat həvəskarı adlandırırdı. Вечное, да, именно вечное, в творчестве Джафара Джабарлы не поддается ветрам времени. Бессмертие его и в бессмертии идей, которым художник отдал свое сердце. Как драматург Джабарлы изображал жизнь в ее величайшем конфликте. Конфликте революции совсем костным, устарелым, стоящий поперек дороги истории. Он сталкивал мечтательного Айвдина с Давлетбеком, делал покорную Севиль воинствующей поборницей свободы женщин. Он обращал свой взгляд и вглубь веков. Герой трагедии «Невеста огня» Эльхан из Белегена, свободолюбивый, умный, бесстрашный человек. Его титаническая борьба против насаждения религиозных догм, мешающих счастью, объединению людей. Борьба против тирании в защиту своей Родины делает этот образ одним из самых замечательных образов нашей драматической литературы. Cabbarlı yaradıcılığı Sovet ədəbiyyatı tarixinin şanlı səhifələrindən biridir. O, Sovet yazçılarının 1934-cü ildə çağrılmış birinci qurultayına yeni həyat qurucularının parlaq surətlərini yaratmış bir sənətkar kimi getmişdi. Sovet yazçılarının axsaqqalı Maksim Qorkinin qurultaydakı məruzəsi ilə Azərbaycan dramaturqunun nitqi tamamilə həm ahəng, bədii məram təki səslənirdi. Cabbarlı həmin nitqində deyirdi. Hər bir məzmun müvafiq forma tələb edir. Əgər yazıcı öz əsərinə qeydirdiyi formanı hiss etmirsə, əgər o, öz qəhrəmanının hərəkətləri ilə həyəcanlanmırsa, əgər o özü də öz qəhrəmanının acıları və sevincləri ilə yaşamırsa, onda piyes tamaşaçıları laqeyd qoyacaqdır. Əgər yazıcı öz oxucusunu həyəcanlandırmırsa, o yazıcı deyildir. Əgər dramaturq tamaşaçını öz iradəsinə tabi edərək güldürmür və ya ağlatmırsa, o dramaturq deyildir. Bu qavrama dərk etmə prosesində yazıçının dünya görüşü çox böyük və həll edici rol oynayır. Sovet yazıçısının məqsədi böyük quruluşumuzu əks etdirmək, öz həmvətənlərini və qəhrəmanlarını yeni qalibiyyətlər üçün səfərbərliyə almaqdır. O, bu sözləri ölümündən cəmisi yarım il əvvəl söyləmişdi. ...1934. Ilin son günündə Cəfər Cabbarlı son dəfə həyata baxıb gözlərini yumdu və bu ölüm onun ölməzliyinin rəmzinə, ona ümumxalq məhəbbətinin yeni nümayişinə çevrildi. Səməd Vurğun dedi: Sən ey bu torpağın əziz insanı, de qələmin hanı, kağızın hanı? Matəmin ağlattı Azərbaycanı, yasını saxlayır Qafqaz dağları. Mikail Müşfiq yazdı: Fəqət ölən deyil onun sənəti, bağlamış adına əbədiyyəti, böyük Füzuliyə ruh verən illər, özünü tarixə göstərən illər işini vaxtında bitirəcəkdir. Hər zaman Cəfəri
yetirecektir. Azərbaycan xalqının böyük oğlu Cəfər Cabbarlının sənətini yalnız Azərbaycanda deyil, bütün Sovet İttifaqında atəşin məhəbbətlə xatırlayırlar. Amo Beknazarov. Azərbaycan Sovet dramaturgiyası özünün Cəfər Cabbarlı kimi gözəl bir nümayəndəsini heyif ki itirdi. Aleksandr Fadeyev. Cəfər Cabbarlı öz yaradıcılıq xəzinəsinin zənginliyi etibarilə Mirzə Fətəli Axundovdan və Cəlil Məmmədquluzadə, Molla Nəsrəddindən sonra 20-ci əsr ədəbiyyatının ən görkəmli simasıdır, Səməd Vurğun. Mənə elə gəlir ki, yazçılar içində Allaha ən yaxın olanları dramaturqlardır. Çünki onlar yaratdıqları qəhrəmanları bilavasitə canlı halda səhnəyə çıxarırlar. Bu baxımdan, bugün ən böyük Allahlardan birinin evindəyəm, Cəfər Cabbarlının evindəyəm, Nazım Hikmət. Dramaturgun yaşadığı və ən gözəl əsərlərini yaratdığı ev, sənətkarın son mənzili və onu sevənlərin əziz ziyarətgahı, onun ailəsi. Cabbarlı adına Respublika Dövlət Teatr Muzeyində dramaturga aid nadir əşyalar saxlanılır. Sənətkarın vəfalı həyat yoldaşı mərhum Sona xanım Cabbarlı uzun müddət bu muzeyin direktoru olmuşdur. Qədir bilən Azərbaycan xalqı öz doğma oğlunun xatirəsini hörmət və qayğı ilə əbədiləşdirir. Hər il martın 20-sində ədibin anadan olduğu ilk bahar günü onun evladları, istedadının pərəstişkarları, adını daşıyan məktəblərin şagirdləri ölməz dramaturgun məzarı üstünə tərt çiçəklər səpirlər. Onun əsərləri kimi solmaz bahar çiçəkləri. Cabbarlının həyat və yaradıcılığına həsr olunan elmi əsərlər yazılır, şeirlərinə mahnılar bəstələnir, ona bədii əsərlər həsr olunur, portretləri, büstləri yaradılır. Onun piyesləri teatrlarımızın repertuarında möhkəm yer tutur. Kitabları neçə-neçə dillərdə kütləvi tirajlarla nəşr olunur. Öz gözəl əsərləri ilə o, daha parlaq gələcəyin yaranmasında fəal iştirak edir. Cəfər Cabbarlının ədəbi irsi Respublikamızın məktəblərində sevilə-sevilə öyrənilir. Bakıdakı 132 nömrəli məktəbin dil ədəbiyyat müəllimi, SSR Ali Sovetinin deputatı Aliyyə Təhmasibin icazəsi ilə bir neçə anı lentə köçürməyi lazım bildik. Uşaqlar, son ədəbiyyat dərsimizdə biz Cəfər Cabbarının Firuzə hekayəsini keçmişdik. Kim deyər, yazıcı bu hekayəni neçənci ildə yazmışdır? Sən de görüm, Sevil. Cəfər Cabbarlı Firuzə hekayəsini 1934-cü ildə yazmışdır. Doğrudur. Sən de görüm, Elxan, yazıcı bu hekayəsində hansı məsələlərə toxunmuşdur? Bakının yenidən qurulmasına, onun yeni-yeni tikintilərinə, şəhərimizin gündən-günə gözəlləşməsinə. Doğrudur, əyləş. Bəs sonra, daha nəyə? Solmaz? Şəhər ilə bərabər burada yaşayan insanların da dəyişməsinə, yeniləşməsinə. Bundan başqa Cabbarlı bu hekayəsində məişətdə baş verən inqilabla bərabər insanların şüurunda baş verən inqilabı da göstərmişdir. İndi isə sən də almaz. Həmin hekayədə şəhərin hansı hissəsi təsvir olunub? Bakının keçmiş Çəmbərə kənd hissəsi, əyri-üyrü dalanları, palçıqlı küçələri olan və qəbristan yanında yerləşən xaraba bir məhəllə. Bəli, bəli. Firuzə hekayəsində öz köhnə evlərinin yerini tapa bilməyən Məmmədi təəccübləndirən də elə bu idi. Yadınızdadırmı? Məmməd köhnə xarabalıq yerində yaradılmış yeni, abad məhəlləni necə təsvir edir? Cabbarlının qəhrəmanı deyir. Mənə elədi ki, burada bir zəlzələ olmuş. Vulkan püskürüb köhnə, qaranlıq çəmbərə kəndi batıraraq, əvəzində yerin dərinliklərindən təmiz evləri, geniş küçələri, yaşıl parkı, əlvan çiçəklərlə gülümsəyən bahar nəşəli bir şəhər çıxmışdır.
keçmiş xarabalıq yerində gözəl bir bağça salınmış. Fəvvarə qurulmuş, ağaçlar əkilmişdir. Bir baxın, köhnə Bakı nə idi, indi nə olmuşdur? Həyatda inqilab, iqtisadiyyatda inqilab, məşəddə inqilab, insan şuurunda inqilab. Kim deyər ki, ölməz sənətkar bu sözləri yarım əsr əvvəl söyləmişdir? Məyər biz onun Firuzə əsərində təsvir etdiyi mənzərəni bu gün addımbaşı Bakının hər küçəsində, hər guşəsində, hər meydanında görmürük? Azərbaycan xalqının ideya bədii inkişafında Cəfər Cabbarlı yaradıcılığı müstəsna rol oynamışdır. Onun qələmi xalqa sədaqətlə xidmət edir. Gözləri doğma vətəninin dünəni və bugünü ilə bərabər sabahını da görür. Könlü onun taleyini duyur. İlhamı onun hiss və həyəcanlarını tərənnüm edirdi. Buna görə də o ölməzdir. Onun sənəti əbədidir, solmaz bir bahar kimi.